Lənkəran rayonunun Ləş kəndində yerləşən Natiq Aslanov adına tam orta məktəbin vəziyyəti ilə bağlı valideyn narazılığı səsləndirilib. Cənublas xəbər verir ki, kənd sakini məktəbdə idman zalının olmadığını, bu səbəbdən şagirdlərin bədən tərbiyəsi dərslərini ya torpaq sahədə, ya da sinif otaqlarında keçməyə məcbur qaldığını bildirib. Valideynin sözlərinə görə məktəbdə çağırışa qədər hazırlıq fənni üçün ayrıca otaq da yoxdur. Bu isə şagirdlərin hərbi vətənpərvərlik istiqamətində inkişafına mənfi təsir göstərir. Eyni zamanda texnologiya otağının olmaması səbəbindən uşaqların peşə və bacarıqlar üzrə ilkin hazırlıqlarının zəif olduğu qeyd edilir. Şikayətdə təhsil ocağının ətrafdakı vəziyyətin də acınacaqlı olduğu vurğulanıb. Bildirilib ki, məktəbin ərazisini əhatə edən çəpər yararsız vəziyyətdədir və bu da kənar şəxslərin rahat şəkildə məktəbə daxil olmasına şərait yaradır. Bundan əlavə, məktəbdə standartlara cavab verən bufet və yeməkxananın olmadığı, sinif otaqlarında işıqlandırmanın zəif səviyyədə olduğu da iddia edilib. Sakinin sözlərinə görə problemlərlə bağlı dəfələrlə aidiyyatı qurumlara müraciət edilsə də indiyədək heç bir tədbir görülməyib.